Ənənəvi media mühitinin Azərbaycanda təzyiqə məruz qalmağı sosial mediada özünü senzura kimi biruzə verir. Yəni insanlar artıq öz yazdıqları şeylərə, öz yaydıqları faktlara daha belə diqqət eləyirlər. Bunda təkcə ənənəvi media yox, həm də əsasən TikTokdan, son zamanlarda TikTokdan nə qədər video bloggerlər həbs edildi və yaxud haqlarında məlumatlar yayıldı ki, bəs çox sadə səbəblərdən insanların hissləri ilə oynamaq, nə bilim, kiməsə zəng vurulmuş, qız səsi ilə danışıbmış, buna görə o həbs edilib həmin insan və yaxud inzibati cəza alıb. Bu, istər-istəməz digər istifadəçiləri də özünü senzuraya məcbur eləyir. Yəni, ola bilər ki, o düşünsün ki, mənim yazdığımda heç bir problem yoxdur, amma bu, başqaları üçün problem ola bilər. Ona görə də hətta ona birbaşa təhdid də olmasa, buna məcbur hiss edir özünü və özünü sərhədləyir. Azərbaycan mediasında mənim gördüyüm qədərlə, bir sosial media müşahidəçisi olaraq gördüyüm qədərlə və bu məlumat əslində açıqdır, Facebook Ad Library-dən, reklam kitabxanasından buna baxmaq olar. Ən çox Rusiya və Çin mediası reklam pul, əməlli başlı pul verərək bu Facebook platformasına, meta platformaya reklam yayılır və sosial mediada ən çox qərb, anti-qərb mövzulu və yaxud anti-Avropa mövzulu, hətta bəzən anti-Türkiyə mövzulu reklamlar verilir. Rusiya segmenti, Rusiyadan gələn reklamlar daha çox mem xarakterlidir ki, insanları daha orqanik cəlb eləyə bilsinlər. Çindən olanlar isə yenə Çin mediasının standartlarına uyğun olaraq daha belə rəsmi dillərdə yazılır. CGTN-dən görürəm mən çox onu mən. Rusiyadan gələn təsir isə, sosial media təsiri isə daha çox fərqli-fərqli saxta adlarla və hamısı da çox maraqlıdır ki, qeydiyyatı Ukraynadan olan səhifələrlə Azərbaycana belə təsir edirlər. İctimai düşüncəyə, yəni çox böyük təsirləri var gördüyüm qədər ilə. Əsasən müxtəlif şəxslərin adı ilə açırlar bunu. Bəzən Rusiyadakı universitetlərə, adlı adsız universitetlərdə oxuyan əlaçı şagirdlərin timsalında insanlara göstərməyə çalışırlar ki, Rusiya qərbən alternatividir bu baxımdan. Mən hələ ki gördüyüm qədərilə təsiri belədir. Daha dərinə və ya daha yəni bir necə deyim, qərb ölkələrindəki kimi lobbiçilik məqsədli bir iş hələ ki görməmişəm. Hər hansı bir siyasətçi Azərbaycanda açıq-aşkar Rus pərəst və yaxud Çin pərəstliyi eləmir hazırda. Mən gördüyüm qədərilə Azərbaycandakı istifadəçilərin çoxunda confirmation bias adlanan bir qərəz var. Onlar onsuz da bir şey haqqında bir fikrə gəlirlər və ondan sonra öz fikirlərini təsdiqləmək üçün mənbələr axtarışına çıxırlar. Ona görə də bu saxta oldu mu, yoxsa doğru mu oldu, artıq onlar üçün bir fərq kəsb eləmir. Əslində, Twitter-da da, Facebook-da da fact-checking üçün müəyyən resurslar var. Facebook bununla bəzi şirkətlərlə və yaxud icmalarla əməkdaşlıq edir, fakt yoxlayan icmalarla. Amma təəssüf ki, Azərbaycan dilində bu oturuşmuyor. Ancaq 1-2 dənə təşkilat var, onlar da onsuz da təzyiq altındadır. Twitter-də isə Community Notes var, icma qeydləri. Orada müəyyən istifadəçilər birləşib, rəy verə bilirlər ki, bu tweetin altına sadəcə qeyd olaraq yazırlar ki, bu doğru deyil və yaxud faktual olaraq daha kontekstli bir dərinlərə varan kökləri var bu məsələnin. Yenə dediyim ki, bu Azərbaycan segmentində, Azərbaycan dilli istifadəçilərdə bununla məşğul deyirlər. Əgər bir icma yaransa orada, həqiqətən könüllü şəkildə biz istifadəçilər olaraq öz qeydlərimizi əlavə eləsək, düzəlişlərimizi versək, necəsə bu işlə töhfə verə bilərik. Amma bu, dediyim kimi, könüllülük tələb eləyən bir işdir. Hər insanın da buna açığı həvəsi yoxdur. Bu gələk, belə işlə gələk təşkilatlanmış olsun. Dövlət tərəfindən də dəstəklənsin. Bunu gördüyüm qədər ilə hələ ki, uzaq ehtimaldır.